28 may Respublika Günü münasibətilə Füzuli rayonunda keçirilən Yaşa Azərbaycan adlı festivalın proqramı zəngin və maraqlı olub. Festival çərçivəsində Asan könüllüləri Cəbrayılın Cocuq Mərcanlı kəndinə də səfər ediblər. Yaşa Azərbaycan festivalının iştirakçıları Cəbrayılı rayonunun işğaldan azad olunan Cocuq Mərcanlı kəndinə səfər ediblər. Səfər zamanı Cocuq Mərcanlıda həyata keçirilən yenidən qurma və tikinti işləri ilə də tanışlıq olub. Sonra tədbir iştirakçıları düşmənlə üz-üzə vətənin keşiyində dayanan əskərlərlə görüşüblər. Əskərə məktub layihəsi vasitəsilə vətəndaşların, eləcə də məktəblinin dostu layihəsi çərçivəsində məktəblilərin yazdıqları dəstək məktubları əskərlərə təqdim edilib. Çox sınadır bizi zaman. Neçə şəhid getdi qurban. Xalqımızın, tələbələrimizin, gənclərimizin baxça tələbələrində görürüm, vətən ruhunu görəndə sevinirəm. Əskərlərə olan bu duyğu, bu qayğı bizi çox vətənpərvər ruhlandırır. Biz gün o gün olsun Şuşada, Laçında, Kəlbəcərdə öz bayrağımızı sancaq. Necə ki, bugün Cocuq Mərcanlı kəndində öz bayrağımızı sancmışıq. Və bu tələbələrlə, bu gənclərlə, bu xalqımızla bir yerdə onu qeyd edir. Hər gün, hər an Azərbaycan əskəri ilə bir yerdə olmaq, onun həyatını, yaşayışını, onun mübarizəsini daha yaxından görmək əlbəttə bizim bir insan kimi, bir vətəndaş kimi borcumuzdur. Və mənim üçün çox böyük şərəfdir ki, mən bugün məhz buradayam, əskərlərimizlə bir yerdəyəm. Cocuq Mərcanlıdayıq, yəni bundan gözəl bir şey ola bilməz məncə. Asan məktub layihəsi uşaqların sevincinə səbəb olub. Füzuli rayonunun cəbhə xəttində yerləşən Qazaqlar kənd orta məktəbində uşaqların asanmektub.az saytı vasitəsilə vətəndaşlara ünvanlandıqları məktublara cavab olaraq alınan hədiyyələr onlara verilib. Eyni zamanda Bilik Fondu tərəfindən məktəblərə müxtəlif mövzulu kitablar da hədiyyə edilib. Yaşıl Asan təşəbbüsü Ekopark Ekoloji Tədqiqatlar Mərkəzi ilə birgə Qarabağa doğru ekoloji layihəsi çərçivəsində məktəblərə təlim və ağac əkmə aksiyası keçirilib. Təlim cəmiyyətin ekoloji problemlərlə mübarizədə bütün təbəqələrin iştirakını təmin etmək, real ekoloji layihələr vasitəsilə insanlar arasında maarifləndirmə işi artırmaq və ekoloji mühitə dəyən zərəri minimuma endirmək məqsədini daşıyır. Horadiz şəhərində Asan könüllülərinin ifasında rejissor Anar Sadıqovun vətəndaşları tamaşası təqdim edilib. Tamaşada yaşadığı bütün ağrı və acılara baxmayaraq, hələ də ürəyi vətən üçün döyünən atan həyatlarını fəda edəcək qədər cəsur övladların və bütün bunların ağrısını qəlbində yaşayan bir ananın acı, lakin bir o qədər də ibrətamiz həyatından bəhs olundu. Mədəniyyətin çağırıcısı və məktəblinin dostu layihəsi ilə birgə hazırlanan Cəlil Məhmud Qulzadənin poç qutusu tamaşası da böyük marağa səbəb olub. Tural Qurbanov, Sənan Həsənoğlu, Elgün Gəmbərov, Xəbərlər.